Oktyobrun 14-də gözlənilən hava şəraiti açıqlanıb. Belli Hidrometeorologiya Xidmətindən konkret ədə verilən məlumata görə Bakıda və Abşeron yarımadasında gün ərzində fasilələrlə yağış yağacağı gözlənir. Gecə yarımadanın bəzi yerlərində qısa müddətli intensivləşəcəyi, şimşək çaxacağı ehtimalı var. Çimal çək küləyi əsəcək. Havanın temperaturu gecə 14-17 dərəcə isti, gündüz 18-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunundan Də 165 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə və gündüz 75-85% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Hərə ayrı yerlərdə leysa xarakterli intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Hava bir duman olacaq. Dətf küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 12-16 dərəcə isti, gündüz 17 21 dərəcə isti, dağlarda gecə 3-8 isti, gündüz 8-3 dərəcə isti olacaq.